Ölkəmizin bütün bölgelerinde olduğu kimi Qusar rayonunda da əkin ve bağ sahelerinin suvarma suyu ile təminatının yaxşılaşdırılması istiqamətinde ardıcıl tedbirler hayata geçirilir. Hazırda rayonda suvarma sistemleri idarəsi tarafından yeni mövsümü hazırlık işleri görülür. Bu məqsədle torpaq məcralı kanallar lil ve kol-kostan təmizlənir. Beton kanalların etrafında təmizlik işleri aparılır. Həmçinin torpaq məcralı kanallar beton üzlükle əvəz edilir. Bu da öz növbəsində su istehlakçılarını vaxtında ve itki İkisi suvarma suyu ilə təmin etməyə imkan verir. Hal-hazırda deməli Qusar rayonu ərazisi 29 mindən yuxarı suvarılan ərazisi mövcud olduğu halda həmin ərazilər Qusar çayından, Samur çayından və Samur Abşeron kanalından su götürməklə suvarılır. Deməli hal-hazırda biz ən uzun məcralı təsərrüfat daxili və təsərrüfatlar arası suvarma suyu ilə təmin edən Qusarın yuxarı Zeyxur kanalının üstündəyik. Bu Zeyxur kanalının qeyd elədiyim kimi bütün uzunluğu məcrası torpaq məcralıdır. Ona göre de hal-hazırda bütün ağır texnikamızı oraya cəlb eləmişik ki, onu lildən ve kol-kostan təmizləyik. Bununla paralel olarak bütün sahələrdə bu saat, bundan veya Xocamur Abşeron kanalından, o cümlədən Qusar çayından, Cəğarc 1 kanalından su götürən balaca torpaq kanallar paralel olarak lildən təmizlənir. Vaxtında görülən meliorativ tədbirlər nəticəsində ötən suvarma mövsümündə təsərrüfat sahibləri sahələrini suvarmaqda heç bir çətinlik yaşamayıblar. Fermerlərin su ilə təminatında subartezyan quyularının da xüsusi rolu var. Özümün şəxsi taxıl sahələri, bağ sahələri mövcuddur. Bütün sahələr yəni sudan asıldı, bizim məhsuldarlığımız sudan asıldı. Yəni nə qədər yaxşı sulasaq, nə qədər daimi suyumuz olsa bizim məhsuldarlığımız daha da artır. Bu vaxt-vaxtda suvarma idarəsi bizim qalanlarımızı hamısı vaxt-vaxtında suvarılır. Bizim elə də büyük sudan problemimiz yoxdur. Yəni avqust-iyul aylarında sıx qutluğu yaranda biz üçün Cənab Prezident fərmanı ilə burada artezan quyusu vurulub. Yəni ki bu bizim işimizə çox yararlıdır. Yəni demək istəyirəm ki, yəni sudan bir fermer olaraq sudan bizim heç bir problemimiz yoxdur. Onu da bildirək ki, son illər rayon ərazisində 41 subartezyan quyusu qazılıb. Onların 9-u ötəl istifadəyə verilib. Cari ildə isə daha 3 subartezyan quyusunun istifadəyə verilməsi nəzərdə tutulub. Son illərdə rayonumuzda xeyli subartezyan quyuları qazılıb. O cümlədən keçən il Prezidentin sərəncamı ilə, möhtərəm Prezident sərəncamı ilə 9 subartezyan quyusu istifadəyə verilmişdir. Ümumiyyətlə, Qusar Suvarma Sistemləri İdarəsinin balansında 41 ədəd subartezyan quyusu var. Bu da ki, suyun qıt vaxtlarında əhalinin suvarma suyuna və o cümlədən texniki, məişət məqsədləri üçün istifadə olunmasında böyük əhəmiyyət kəsb edir. Hal-hazırda həmin 41 ədəd subartezyan quyusu bizdə istismardadır və işlək vəziyyətdədir. Qeyd edək ki, Qusar rayonunda 29.300 hektar suvarılan ərazi mövcuddur. Bu sahələr 1579 kilometr uzunluğunda olan kanallar vasitəsilə suvarılır. Bu kanalların 1381 kilometre torpaq, 187 kilometre isə beton mecralıdır. Hazırda bağ ve əkin sahələrinin su təminatının yaxşılaşdırılması məqsədilə rayonun Küzünqışlaq kəndində elektrik nasos stansiyası inşa edilir. Nasos stansiyası istifadəyə verildikdən sonra qeyd olunan ərazidə suvarma təminatı nəzərə çarpacaq dərəcədə yaxşılaşacaq.